Bildiğiniz kimi bu il aprel 11-də növbədən kənar prezident seçkiləri keçiriləcək. Seçkilərin 6 ay irəli çəkilməsinə zərurət nədir? Mənim zənnimcə bu düzgün qərardır, ağıllı qərardır. Çünki Ermənistanda, yəni düşmən ölkədə də prezident seçkiləri bu ilin martında keçirilir. Üstəlik Ermənistanın qəyyumu olan Rusiyada da prezident seçkiləri keçirilir. Yəni, əgər biz oktyabrda prezident seçkilərini keçirsəydik, o zaman bütün il boyu yalnız seçkilərlə məşğul olmaq lazım gələcəkdi. Dağlıq Qarabağla bağlı məsələlərə gəldikdə isə hamı seçkiləri bəhanə edərək həm danışıqlar prosesini, həm də mövcud status quo-nun dəyişdirilməsi ilə bağlı məsələləri öz üzərlərindən alacaqdır. Amma indi indi keçirilən seçkilər, Ermənistanda da keçirilən seçkilərdən sonra danışıqlar məsələsini aktuallaşdıracaq. Elə Minsk qrupunun həmsədrləri də bu məsələdə bizimlə həmrəydirlər. Bildirirlər ki, hər iki ölkədə prezident seçkiləri bitdikdən sonra danışıqlara intensiv ton vermək lazım gələcək.